Salam dəyərli izləyicilərim. Bu gün sizə Zabrat qrupuna yaxın 2 sot yarım torpağın içində yerləşən 4 otaqlı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, gördüyünüz kimi evimizin qabağında cam balkonu. Bura evimizin giriş hissəsidir. Bura qonaq otağıdır. Görürsünüz, maşallah, qonaq otağı da çox böyükdür. Bura sanuzel. Bura yataq otağı. Burada yenə belə bir otağımız var. Bura uşaq otağı. Burada bizim mətbəximiz. Əziz izləyicilərim, evimizin qiyməti 78 min manatdır. Sənəti qubçadır.